insulinin yaranması Toronto Üniversitetində, Google-un istifadə verilməsi Stanford Üniversitetində, web kameranın yaranması Cambridge Üniversitetində, maşınlarda istifadə elədiyimiz təhlükəsizlik kəmərlərinin yaranması Minnesota Üniversitetində və bu kimi minlərlə çox nümunələr gətirə bilərik ki, bunlar hamısı universitetlərdə aparılan tədqiqatların və araşdırmaların nəticəsində yaranan kəşflər, ixtiralar, əşyalar və texnologiyalardır. Tədqiqat Üniversiteti nə deməkdir, Tədqiqat Üniversiteti necə yaranıb və Tədqiqat Üniversiteti cəmiyyət üçün niyə lazımdır? Bugünkü bu qısa çıxışın məğzi məhz ondan ibarətdir. Bunun üçün bizə qısa bir tarixi arayış lazımdır. Əgər qayıtsaq ki, universitet özlüyündə harada yaranıb, bu ilk dəfə 1888-ci ildə Bologna Üniversitetinin nümunəsində yaranan universitet anlayışıdır. Ümumiyyətlə götürəndə, universitetlər bir təsisatlar olaraq dünyada ən güclü, təsisatlaşmış, bir növ necə ki, xristiyan aləmində kilisələr, İslam aləmində məscidlər, eləcə də hərb, necə ki, bütün dövlətlərdə formalaşmış təsisatlardır. Biz universitetləri də belə güclü və böyük tarixə malik təsisatlar olaraq görə bilərik. Çünki onların tarixi həqiqətən böyüdür və çox güclü qurumlardılar. Amma biz universitetlərin spesifik forması olan məhz tədqiqat universitetləri haqqında bugün danışırıq. Tədqiqat Üniversitetinin tarixi 1810-cu ildə Berlində yaradılan Humboldt Üniversiteti ilə bağlıdır. Humboldt Üniversiteti ilk dəfə sadəcə elit təbəqədən olan, aristokratiyanı təmsil edən insanları marifləndirməklə yox, həmçinin tədqiqatla məşğul olmağa başlayan ilk üniversitet olub və Tədqiqat Üniversitetinin konsepsiyası məhz orada formalaşıb. Bu nə demək idi? Bu o demək idi ki, əgər əvvəllər universitetlər çox kiçik yuxarı sinifdən olan bir qrup şəxsi sadəcə təhsilləndirməklə məşğul edirlərsə, Humboldt Üniversiteti ilk dəfə məhz onların tədqiqat aparmağını, dissertasiya yazmağını və xüsusən hüquq, tibb, fəlsəfə, teologiya kimi sahələrdə tədqiqat ortaya qoymanı tələb edən universitet olub. Və bu 19-cu əsrdə Humboldt Üniversitetində yaransa da, tədqiqat universitetlərinin məşhurlaşması və bir növ belə geniş yayılmış bir formata çevrilməsi əslində ABŞ ali təhsil sektoru ilə bağlıdır. ABŞ-da ilk dəfə Johns Hopkins Üniversiteti məhz bu Humboldt Üniversiteti konsepsiyasını götürüb, tədqiqat universiteti ideyasını reallaşdıran universitet olub. Və Johns Hopkinsdan sonra digər universitetlər də tədrislə tədqiqatın birlikdə aparılmasını və tədrisin tədqiqat vasitəsilə tamamlanması ideyasını irəli sürüblər və reallaşdırıblar. İndiki dövrümüzdə əlbəttə ki, tədqiqat universitetləri dünyanın hər bir yerində var və bu çox geniş yayılmış və adi qəbul etdiyimiz bir məfhumdur. Burada biraz haşiyə çıxmaq lazımdır. Tədqiqat universitetləri heç də ali təhsil müəssisələrinin yeganə forması və modeli deyil. Ali təhsil sektoru çox böyük bir sektordur və ali təhsil müəssisələrinin formaları, tipləri həddən artıq müxtəlifdir. Bura ixtisaslaşmış kolleclər, texniki kolleclər, humanitar sahələrdə peşə ilə bağlı olmayan təhsil verən kolleclər daxildir. 2 illik kolleclər daxildir, yəni bu 2 illik təhsil verən Azərbaycanda orta ixtisas kollecləri və ya peşə təhsili kollecləri daxildir. Eləcə də institutlar, akademiyalar və bu kimi digər formaları olan ali təhsil müəssisələri var. Amma biz bugün məhz fokuslanırıq Tədqiqat Üniversitetinə, ona görə mən qayıtmaq istəyirəm Tədqiqat Üniversiteti ideyasına və nəyə görə bu ideya bu qədər vacibdir və bu qədər bugün ətrafımızda olan vacib ixtiraların və yaxud da kəşflərin və texnologiyaların kəşfinə və ortaya inkişaf etməsinə yol açan qurumlar olub, o haqda danışacaq. Tədqiqat universitetləri haqqında danışarkən, əlbəttə ki, Humboldt Üniversiteti, Johns Hopkins Üniversiteti və ABŞ-da mövcud olan digər tədqiqat universitetləri çox vacibdir. Amma bu tarixçədə unutmaq olmaz ki, Kaliforniya Üniversiteti sisteminin və onun əslində prezidenti olan Clark Kerr-in rolu çox vacibdir. ABŞ-da xüsusən 50-60-cı illərdə bir növ ikinci dünya müharibəsindən qayıdan şəxslərin
universitet təhsilinin pulsuz qarşılanması hesabına universitetlərdə həddən artıq böyük tələbə axını baş verdi və bu tələbə axının baş verməsi ilə iqtisadiyyatda olan dəyişikliklərlə bilik iqtisadiyyatın formalaşması və bir növ biliyin başlıca olaraq sənayeni formalaşdıran və iqtisadiyyatı inkişaf etdirən bir sahəyə çevrilməsi tədqiqat universitetlərlə bağlı olub. Clark Kerr-i nəyə görə deməyə özümə borc bildim? Çünki Clark Kerr-in Universitetlərin İstifadəsi adında 1963-cü ildə çap olmuş kitabı və bununla bağlı irəli sürdüyü konsepsiya çox vacibdir. O, tədqiqat universiteti ideyasını multiversitet ideyasına çevirən ilk şəxs olub və özü də universitet prezidenti olduğuna görə bir növ bu konsepsiyanı irəli sürən şəxs olub və bildirib ki, universitetlər təkcə tədrislə, tədqiqatla məşğul olan qurumlar ola bilməz. Onların həmçinin cəmiyyət üçün vacib olan rolları və missiyaları var. Və bunun adını bir növ multiversitet qoyub. O mənada ki, universitet bir bilik sahəsi, bir tədris sahəsi, bir tədqiqat sahəsi yox. O tədqiqatın, o biliyin və o çıxan tədqiqatların və araşdırmaların cəmiyyət üçün nə cür faydalı olması ilə məşğul olan qurum olmalıdır. Və buradan da gəlirik tədqiqat universitetlərinin üç missiyasına ki, bu bir növ tədqiqat universiteti olmağın ən vacib şərtidir. Hər bir tədqiqat universitetinin tədris və tədqiqatla yanaşı üçüncü missiyası var və bu üçüncü missiya bir növ sosial missiyadır. Bu deməkdir ki, tədqiqat universiteti olan qurumlar cəmiyyət üçün xeyirli, ətrafındakı icma üçün faydalı hansısa işlər görməlidir və onları öz işlərinə cəlb edəcək və onlara fayda verəcək hansısa layihələr, işlər ortaya qoymalıdır ki, bunların sadəcə universitet üçün yox, həmçinin böyük, geniş cəmiyyət üçün bir faydası olsun. Amma əlbəttə ki, tədqiqat universitetləri çox geniş yayılmış bir məfhumdur və onların formaları da müxtəlifdir. Bugün tez-tez biz mediada dünya universitetlərinin reytinginə istinadlar görürük və hansı universitetlərin dünya reytingində birinci yerdə olduğu, ikinci, üçüncü yerləri tutduğu və yaxud da ki, hansı bir sahə, disiplin üzrə universitetlərin irəlidə olduğunu göstərən fərqli-fərqli dünya universitetlərinin reytingləri var. Mən özüm biraz onlara skeptik yanaşıram və bu haqda böyük bir ədəbiyyat var. Çünki dünya universitetləri reytingi nə qədər faydalı olsa, universitetləri sıralamaq baxımından əslində heç də faydalı bir iş görmür. Çünki bizim ağlımızda yanlış bir növ sıralama və yaxud da hansısa yanlış bir cədvəl yaradır. Harada ki, universitetlər əslində heç vaxt hansısa birisindən əvvəldə, hansısa birisindən sonra geridə olmağı anlayışı biraz sanki yersizdir. Ona görə mən istərdim universitet reytinglərindən çox danışmadan və onları çox da tənqid eləmədən keçid alım əslində tədqiqat universitetlərinin klassifikasiyasının ABŞ-da və Böyük Britaniyada olan formaları haqqında danışmağa. ABŞ-da bunun forması 1970-ci illərdə yaranmış Ali Təhsil üzrə Carnegie Komissiyasının ortaya çıxartdığı Ali Təhsil müəssisələrinin Carnegie klassifikasiyasıdır. Bu klassifikasiya nə etməyə çalışır? Klassifikasiya bir növ universitetləri tip olaraq bölür və sonra o hər bir tip daxilində universitetlərin aid olduğu qrupda tutduğu yeri göstərir. Amma bunu reyting eləmədən edir, yəni hansısa birinci, hansısa ikinci demir. Sadəcə bütöv bir qrupda hansısa bir 100 universitet var, ikinci bir qrupda 300 universitet var və onların hansının sahasından yaxşı olduğunu demir. Sadəcə bizə onların nə cür iş ortaya qoyduğunu, nə cür uğurlu olub-olmadığını bizə klassifikasiya yolla göstərir. Və bunlardan ən vacibi tədqiqat 1 və tədqiqat 2 universitetləridir. Daha doğrusu bizim üçün maraqlı olanı. Çünki bu tədqiqat universitetlərinin bir növ ən bariz nümunəsi olan klassifikasiyada onların xərclədiyi, tədqiqatı xərclədiyi büdcə, onların hər il məzun etdiyi doktorantura məzunlarının sayı, eləcə də onların hər il çap elədiyi elmi məqalələrə və elmi işlərə olan istinadların sayı əsasında və digər meyarlar əsasında formalaşdırılan tədqiqat 1 və tədqiqat 2 klassifikasiyasıdır ki, bu bir növ yüksək tədqiqat araşdırmaları aparılan və bir növ elmi tədqiqatın çox yüksək səviyyədə olduğu müəssisələrdir.
Ki, əlbəttə ki, burada həmin o reytinglərdə gördüyümüz Harvard Universitetini, Stanford-ı və digər yüzlərlə universiteti orada görə bilərik. Bu, bizə imkan verir ki, biz həmin universitetlərdə tədqiqatın nə qədər fəal aparıldığını və tədqiqata nə qədər xərc edildiyini və universitetin hər il cəmiyyətə nə cür bu tədqiqatlar vasitəsilə fayda verdiyini öyrənə bilək. Böyük Britaniyada isə tədqiqat mükəmməllik çərçivəsi adı altında olan bir belə deyim, müstəqil aparılan qiymətləndirmə var ki, bu da universitetlərdə yenə bir növ eyni prinsiplə universitetlərin apardığı tədqiqatların həcmi, onların cəmiyyətə nə qədər fayda verdiyi və bu tədqiqatların bir növ nə qədər geniş vüsət aldığı əsasında formalaşan belə deyim, qiymətləndirmədir. İndi gələk Azərbaycan nümunəsinə. Azərbaycan nümunəsində tədqiqat universitetləri haqqında danışmaq bir qədər çətindir. Niyə çətindir? Çünki bizdə 2016-cı ildə elm haqqında qanunda tədqiqat universiteti anlayışı ilk dəfə olaraq verilsə də, reallıqda nə hüquqi çərçivədə, nə də hansısa praktiki çərçivədə icra olunmamış bir şeydir. Çünki tədqiqat universiteti sadəcə olaraq qanunda yazılmış müddəa olaraq qalır və onun spesifik verilmiş meyarları var. O meyarlar haqqında çox danışmayacağım, çünki real icra olunmuş bir şey deyil. Amma bizim Sovet İttifaqı tariximizi və Sovet İttifaqından bizə miras qalan universitetlərə baxsaq, görərik ki, o universitetlərin başlıca missiyası tədris olub. Yəni, əgər əvvəldə tədqiqat universitetinin 3 missiyası haqqında danışsaq, görərik ki, həmin universitetlər başlıca olaraq tədris verməklə, yeni işçi qüvvəsini təlimləndirməklə və onlara diplom verməklə məşğul olublar və tədqiqatların böyük hissəsi müstəqil institutlarda, eləcə də Elmlər Akademiyasında və onun nəzdində fəaliyyət göstərən institutlarda baş verib. Bu, bir növ bizim Sovet tariximizlə bağlı olan bir növ mirasdır. İndiki dövrdə isə həmin elm haqqında qanunda olan müddəa və eləcə də hələ də müzakirədə olan və qəbul olunmayan ali təhsil haqqında qanun. Ümid edirəm ki, gələcəkdə Azərbaycanda tədqiqat universiteti anlayışını reallaşdırmaqda və praktiki formada onu həyata keçirməkdə bizə kömək ola bilər. Düzdür, Azərbaycanda universitetlərdə tədqiqatların sayı və tədqiqatların miqyası xeyli artıb və universitetlər daha da çox bunu etməyə sövq edilirlər. Məsələn, ən son nümunə təhsildə keyfiyyətin təminatı agentliyinin meyarlarıdır ki, onların bir hissəsi məhz elmi tədqiqatla bağlıdır. Bu o deməkdir ki, akreditasiyadan keçmək istəyən universitetlər elmi tədqiqat nəticələrini çap eləməlidirlər, onlar haqqında hesabat verməlidirlər və bu, bir növ, akreditasiya hesabatının bir hissəsi olaraq təhsildə keyfiyyətin təminatı agentliyinə təhvil verilməlidir. Bu baxımdan bir növ hansısa hesabatlıq sistemlərinin yaradılması əslində çox yaxşı şeydir və universitetlərdə hansısa formada tədqiqatın daha da genişlənməsinə yol açan bir addım ola bilər. Sonda xülasə olaraq onu deyim ki, universitetlərin və xüsusən universitetlərdə aparılan elmi araşdırmaların geniş vüsət alması əlbəttə ki, bizim digər cəmiyyətlərdə gördüyümüz kəşflər, ixtiralar və yeni texnologiyaların yaranmasına gətirib çıxaran bir məfhumla bağlıdır ki, bu tədqiqat universitetləridir. Azərbaycanda dediyimiz kimi, universitetlər tədqiqatla məşğul olsalar da, biz tədqiqat universiteti anlayışının real nümunəsini hələ də Azərbaycanda tam olaraq göstərə bilmirik. Niyə? Çünki əvvəldə də dediyimiz kimi, tədqiqat universiteti ideal halda 3 missiyaya xidmət edən bir qurum olmalıdır. Onun tədris, tədqiqat və sosial missiyası olmalıdır. Azərbaycan universitetlərində hansı formada əlbəttə ki, tədris prosesi baş verir və bunu bilirik. Tədqiqat az da çox da olsa, indi yavaş-yavaş artan bir sahədir və Azərbaycanda universitetlərin daha da çox fikir verdiyi və daha da çox həyata keçirməyə çalışdığı bir sahədir. Amma sosial missiya ilə bağlı universitetlərin cəmiyyət üçün nə cür fayda verdiyi, cəmiyyətlə nə cür bağlı olduğu, həyata keçirdiyi tədqiqatların öz ətrafında olan icma, öz qonşuluğunda yaşayan insanlara nə cür birbaşa təsir göstərdiyi haqqında belə də çox məlumatımız yoxdur. Ki bu, universitetlərin, daha doğrusu tədqiqat universitetinin
üçüncü vacib missiyasıdır. Ona görə bu haqda böyük suallar qalır. Azərbaycanda universitetlərin əksəriyyəti həmişə özlərini dünya universitetlərinin reytinginə görməyə çalışırlar. Amma mən təklif edərdim ki, universitetlərimiz bir növ o Carnegie klassifikasiyası və Böyük Britaniyada mövcud olan tədqiqat mükəmməlliyi çərçivəsi formasında və onun nümunəsində özlərinin və müstəqil qurumların yaratdığı ekosistem daxilində tədqiqatın inkişafına bir növ şərait yaratsınlar. Bu, hamısı universitetlərin özlərindən asılı olan bir şeydir. Universitetlər özləri bu təşəbbüsü göstərib bunu etməyə başlaya bilərlər. Və ümid edərək ki, biz bunu tezliklə görərik. Thank you.